Əziz xanımlarımız yenə bir gözəlliklərin qarşısındayam və sizlərə göstərmək istəyirəm. Üzərimdə gördüyünüz bax bu ikili dəstimiz də hal-hazırda satışdadır. Böyük bədənləri ilə xanımlar çox gözəl, mükəmməl bir ikili dəstdir. Kiçik bədəni də mövcuddur. Həm kiçik bədəni mövcuddur, həm böyük bədəni. Avangard geyinməyi sevən xanımlar üçün gözəl bir seçim ola bilər. Həm rahat ayaqqabıdan girə bilərlər, həm kabuklu girə bilərlər, kokteylə və gündəlik. Əziz xanımlarım, belə bir gözəlliyi də təqdim edim sizə. Baxın, bunlar şalvarlı bir ikilidir, əziz xanımlar. Parlamentonları bu il üstünün təşkil edir, ümumiyyətlə, böyük bədəndir. Çox gözəl bir firmanın, çox gözəl bir ürünüdür. Yəni, mükəmməl, toxunuşda belə mükəmməlliyi hiss edir. Astarı, baxın, necə gözəl, pencəyin işləmələri. Çox gözəldir. Yəni, gözəllik sevən xanımlar məncə yolunu mütləq Həzəs xanımın da kamelyadan salsınlar ki, bu gözəllikləri görə bilsinlər. Daha sonra sizə belə bir təkdir bu köynək. Bəli, köynək təkdir. Bəli, tunika deyərdim. Çünki uzundur, şalvar üzərində xanımlar. Baxın, belə bir kapaktır. Yəni, səni çox gözəldir. İpək atlas üzərində belə bir ətli şifonda işləmə. Rəng tonları mükəmməl. Daha sonra sizə belə bir geyim göstərim. Üzərimdə təqdim etmişəm səhvəmizdə. Sadə duruşuna baxmayın. Hər zaman deyirəm, geyimi üzərinizdə deneyin. Çünki biz də çəkimlərə gedərkən baxırıq. Ay, bu nədir görəsən, necədir? Amma əyinə giyinirsiniz, bir gözəl oturur insanın üzərinə və onu gözəl ayaqqabı ilə kombin edərsəniz, çox gözəl bir gözəllik ortaya çıxardarsınız. Bax, belə bir böyük bədəndə, belə bir libasımız var. Sonra 2 ədəd qalıb əziz xanımlarımız, hətta 1 ədəd qalıb. Bir ədəddir, bəli. Bu da bir ədəd qalıb xanımlar. Bənzəyirlər birbirlərinə. Bilirsiniz ki, Yapon ipəyindən ətli bir ipəkdir. Çox gözəl bir əyində duruşu var və hər il trenddir, bilirsiniz. Son bir ədəd qalan belə bir gözəlliyimiz var xanımlar. Qol hissələri, baxın, belə yığma. Səhifədə də paylaşmışdım. Bəli, çox gözəl buz tonlarında, soyuq tonlarda belə bir üzərində bir printləri var, əziz xanımlar. Və son bir ədəd qalan 42 ölçüdür, əziz xanımlarımız. Belə bir kokteylin libasımız var, şifon üzərində astarlı. Orta yaş qrup xanımlarımızda çox gözəl bir seçim ola bilər. Daha sonra belə bir orta yaş qrupuna aid çox gözəl bir, hər zaman insanı yormayan rəng tonlarında belə bir gözəllik. Baxın, şifon üzərində. Bədəni isə şifon deyil, əziz xanımlarımız. Çox gözəl bir belə qalın krem pişin kimi deyərdim. Köhnə analarımız deyirdi, krem pişin. Elə mi krem pişindir xanımlar? Yəqin ki, xanımlar mənlə razılaşırlar, o parçaları bilənlər bilir. Ki, hər zaman yandım itməz deyirlər, nəsə belə bir şeydir. Yəni, çox gözəl bir seçim ola bilər ki, yəni, uzun müddət giyə biləcəyiniz bir paltardır. Çox dayanmaq istəmirəm bir libasın üzərində və hər zaman sevilən və dönə-dönə istənilən bir libas böyük bədəndə. Bəli, yenidən gəlib, bitmişdir. Bəli, yenidən gəldi. Beş tonlarının üzərində qara, hər zaman ağ qara bilirsiniz ki, sintezi moddadır. Dərdlədir, əziz xanımlar. Daha sonra sizə belə bir gözəlliyi də təqdim edim. Üçlü də, səhifədə də dünən paylaşılıb. Biri-birindən gözəldir. Mən çox gözəl cümləsini o qədər işlədirəm ki, bəzən özümdə tiplərə baxarkən görürəm ki, çox gözəl, çox gözəl deyə. Çünki həqiqətən də gözəldir, amma gözəlliyi başqa necə ifadə etmək olar? Siz bunu toxunuşundan mütləq hiss etməlisiniz. Mükəmməldir xanımlar, trikotaj materialdan. Pol sport, yəni yarı sport, yarı klasik. Həm düz ayaqqabı olan, həm bu dəsti mən necə görməmişəm. Həqiqətən də gözəldir. Və belə bir böyük bədəndə xanımlar. Haki rəngi də var kiçik bədəndə. Çox gözəl bir libasdır. Yenə də gözəl deyə xanımlar. Son 2 ədəd qalıbdır, baxın. Ağlınızda bulunsun. Mən tez-tez sizə göstərəcəm. Sadəcə tərif etməkdən bitirə bilmirəm. Böyük bədəndir. Baxın, 56 bədənə qədər mövcuddur əziz xanımlarımız. Gəlin bu gözəllikləri canlı-canlı görün. Çünki bizdə bilirsiniz, 36-dan 60 bədənə qədər geyimlər mövcuddur. Heç bir xanım buradan əli boş getmək istəməyir, çünki seçimlər çoxdur. Yüzlərcə növ var, yüzlərcə rəng, yüzlərcə model var. Gəlin, məncə canlı-canlı Həzəs xanım filialında tanış olun. Öpürəm sizləri.